Mətbuata bəyanatdan sonra Gürcüstanın baş naziri İrakli Qaribaşvili Qəbələ şəhəri ilə tanış edildi. Your Excellency, Mr. Prime Minister, it's an honor to welcome you to the Gabalo Assam Service Center. We would like you to explore the facility and get acquainted with this operation. Fəaliyyəti operativlik, şəffaflıq, nəzakətlilik, məsuliyyət və rahatlıq prinsipləri əsasında qurulan Asan xidmət mərkəzlərinin yaradılması, son illər dövlət idarəçiliyinin təkmilləşdirilməsi və müasirləşdirilməsi istiqamətində reallaşdırılan islahatların tərkib hissəsidir. Vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyinin sədri Ülvi Mehdiyev bildirdi ki, Qəbələ Regional Asan Xidmət Mərkəzinə gündəlik orta müraciət sayı 1000-ə yaxındır. 7 illik fəaliyyəti dövründə ümumilikdə 1 milyona yaxın vətəndaş müraciəti daxil olub. Asan xidmət mərkəzlərinin yaradılmasında məqsəd vətəndaşların əlavə xərclərinin və vaxt itkisinin azalması, vətəndaşlara münasibətdə etik qaydalara, nəzakətli davranışa əməl edilməsinə nail olunmasıdır. Peşəkarlıq səviyyəsinin artırılması, dövlət strukturlarına etimadın daha da gücləndirilməsi, şəffaflığın artırılması, korrupsiyaya qarşı mübarizənin gücləndirilməsi, elektron xidmətlərdən daha geniş istifadə olunması, bu sahədə aparılan institusional islahatların səmərəliliyinin artırılması da məqsədlər sırasındadır. Hazırda ölkə üzrə 24 asan xidmət mərkəzi fəaliyyət göstərir. Onlardan 7-si Bakı şəhərində, 2-si Gəncədə, 2-si Sumqayıtda olmaqla, digərləri Sabirabad, Bərdə, Qəbələ, Masallı, Quba, Mingəçevir, İmişli, Şəki, Şamaxı, Kürdəmir, Tovuz, Ağcabədi və Balakəndədir. Lənkəran, Salyan və Naxçıvanda isə ilk asan xidmət mərkəzləri inşa olunur. Mərkəzlərdə müxtəlif dövlət orqanları həmçinin özəl şirkət və müəssisələr tərəfindən ümumilikdə 360-dan çox xidmət göstərilir. Keçirilən sorğulara əsasən vətəndaşların xidmətlərdən məmnunluq əmsalı 99,8% təşkil edir. Səyyar Asan Xidmət Avtobusu vasitəsilə 220 mindən çox vətəndaş müraciəti qəbul olunub. Eyni zamanda Dövlət Agentliyi öz fəaliyyəti çərçivəsində 16 ölkə və 2 beynəlxalq təşkilatla müqavilə imzalayıb. Həmçinin bir neçə ölkədən asan xidmət təcrübəsinin öz ölkələrində tətbiqi ilə əlaqədar müraciətlər daxil olub və hazırda bu istiqamətdə danışıqlar aparılır.
Saatda 10 min litr dolum sistemi vasitəsilə plastik qablaşdırmada meyvə tərkibli içkilər və soyuq çay, şirə və nektar istehsalı xətti isə saatda 20 min litr meyvə şirəsi, hazır məhsul və konsentrat istehsal etmək gücündədir. Digər xətt isə saatda 35 min litr hazır limonad və digər qazlı sərinləşdirici içkilər, qazlı və qazsız su istehsalı üçün istifadə olunur. Azərbaycanın qeyri-neft məhsulları istehsalı fonunda ölkədə yaradılan istehsal müəssisələri də gələn qonaqların diqqətini çəkir. Bu mənada Qəbələ konserv zavodu uğurlu nümunədir. Kartof emalı müəssisəsində iki istehsal xətti fəaliyyət göstərir. Burada yarım fabrikat dondurulmuş kartof və kartof çips istehsal olunur. Yarım fabrikat dondurulmuş kartof istehsalı xəttinin istehsal gücü saatda 2 ton hazır məhsul təşkil edir. Çips istehsalı xəttinin istehsal gücü isə saatda 1 ton hazır məhsuldur. Hər iki istehsal xətti tam avtomatlaşdırılmış sistem üzrə çalışır. Qəbələ rayonunda yerləşən və şirkətə məxsus olan 200 hektar ərazidə illik 10 min tondan çox kartof yetişdirilir ki, bu da istehsal müəssisəsinin illik xam mal tələbatını tam ödəyir. Kartof emalı müəssisəsinin istehsal etdiyi məhsullar ölkəmizdə təqdim olunmaqla yanaşı bir sıra xarici ölkələrə də ixrac edilir. Sahədən yığılan xam mal 6000 kvadrat metr sahəyə malik ilkin soyuducu ambara yerləşdirilir. Müəssisədə həmçinin keyfiyyətə nəzarət laboratoriyaları mövcuddur. İstehsala göndərilmədən əvvəl məhsulun fiziki kimyəvi göstəriciləri yoxlanılır. Qəbələ Qida şəhərciyində istehsal olunan məhsullar bir çox xarici ölkələrə ixrac edilir. Qablaşdırma mərhələsindən öncə müəyyən reseptlər əsasında hazırlanan tərkiblər laboratoriyada yoxlanılır və təsdiqləndikdən sonra istehsala göndərilir.